Ağdam'da Rusya söhməramlıları ilə erməni hərbi qüvvələri arasında atışma baş verdiyi haqda məlumat yayılıb. Rusya mətbuatına istinadla xəbər verir ki, erməni hərbi birləşmələri təslim olmaqdan və ərazini təhvil verməkdən imtina edirlər. İddia edilir ki, bir neçə hərbi birləşmə komandiri baş terrorçu Araik Arutrunyanın iştirakı ilə Rusya söhməramlılarının komandanı Rüstəm Muradovla danışıqlar aparır. Erməni komandirlər şərt irəli sürürlər ki, Paşinyanın imzaladığı kapitulyasiyanı tanımırlar. Onlar Qarabağın müstəqilliyinin tanınmasını tələb edirlər. Əks təqdirdə istənilən ordu ilə döyüşəcəklərini deyirlər.